Gündə biri özünü öldürür, gündə biri özünü yandırır. Bu səbəbdəndir də. Orqanlar düzgün işləmir bəziləri. Hamısını şamil edə bilmərəm. Yaxşıların adını batırmasınlar. Biz forma görəndə güvənə arxalarına sığınaq. Forma görəndə qorxub qaçmayaq ki, bu bizə baxmayacaq işimizə. Ölümün caynağını atacaq. Kanalımıza müraciət edən Elnara İsmailova bildirir ki, ötən il Kapital Banka kredit üçün onlayn müraciət edib. Müraciəti əsasında onunla əlaqə saxlayan Yaşar adlı şəxs öncə kredit verilməsinin mümkün olmadığını bildirsə də, daha sonra yenidən telefon bağlantısı yaradaraq kredit verilməsinin ancaq bir halda, Elnara İsmailovanın başqa bir müştərinin kredit borcunu ödəyəcəyi halda mümkün olacağını bildirib. Xanım İsmailova sözü gedən kredit borcunu ödədikdən sonra belə istədiyi krediti ala bilməyib. Vətəndaşın sözlərinə görə məsələ ilə bağlı Kapital Banka müraciət edərək şikayətini bildirib və daha sonra şikayəti ilə bağlı Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə dəvət edilib və orada da şikayət ərizəsi yazıb. Elnara İsmailova deyir ki, şikayətindən bir ilə yaxın zaman keçməsinə baxmayaraq hələ də Yaşar adlı şəxs məsuliyyətə cəlb edilməyib, ödədiyi məbləği geri ala bilmir. Təfərrüatlar video reportajda. Biz onlayn şəkildə Kapital Banka müraciət etmişik və Kapital Banka müraciət etdikdən sonra bir neçə gün sonra bizə zəng olundu. Özünü Yaşar kimi təqdim edən şəxs kredit, yəni necə, nə qədər kredit götürəcəyimizi soruşdu. Biz də kredit dedik, müəyyən bir məbləğ dedik və o məbləği dedikdən sonra Yaşar adlı şəxs, özünü Yaşar kimi təqdim edən şəxs dedi ki, biz o krediti verə bilmərik. Üstündən bir neçə gün keçdikdən sonra yenidən təkrar zəng etdi. Zəng etdikdən sonra isə bizə soruşdu, ailəmizlə danışdı, valideynlərimlə. Dedi ki, siz götürmüsünüz mü kredit? Dedik, xeyr. Dedi, biz müdiriyyətimizlə danışmışıq və sizə kömək edəcəyin. Dedik, necə olur? Yəni, bu birinci olmur, dediniz ki, yəni qanunsuzsa istəmirik. Dedi, xeyr, qanunlu şəkildədir. Sadəcə olaraq, insan olaraq daimi müştərimizsiniz, dedi. Hətta bunu da vurğuladı. Dedi ki, bir müştəri, yox, dedi ki, mən sizə deyəcəm bir iki saat ərzində. Hətta yadımdadır, səhv etmirəmsə, səhər saat 11-12 arası danışıldı, axşam çağı dönüş elədi. Dedi ki, biz müdiriyyətlə danışmışıq və müdiriyyət deyir ki, tanış, daha doğrusu daimi müştərimiz var, başqa bir müştəri, onun borcu var. O, yalnız, necə deyim, qalan bir borc hissəsi var, onu bağlasınlar sonra. Dedi, axı kapitalda bildiyimiz qədəriyle götürdükdə bu olur da, yəni ki, oradan çıxır borc. Dedi, xeyr, biz makro dedi, yoxsa mikro kredit dedi və hətta dedi ki, mən kapitalın şəxsi, yəni özüm bu işlə məşğulam, işçisiyəm. Biz inanmadıq, bizə öz adını, soyadını, şəxsiyyətini attı. Yazışmalar o günü bugünə kimi durur. Hansı nömrədən gəlib? Sadəcə olaraq biz onu borc olaraq başqa bir insandan götürdük, ödədik. Bu bizə istədiyimiz məbləği verəcəkdi. Sadəcə olaraq elə olmadı düşündüyümüz kimi. Dedi, verəcəm, kartına vurduq, hətta o çekdə durur. Kart da öz adına idi. Yaşar Əbdülrəhmanovdu, səhv etmirəmsə. Və o kartı vurulduqdan sonra həmin şəxs özü bizim evə gəldi. Yalnız biz ona necə inandıq, nə üçün? Çünki BCK vardı, Kapital Bankda öz dökümlərini çıxartdı hətta. Yəni ki, çünki mən bildiyim qədər valideynlərimin ödənişini gedib etdikdə, ştirik kodu unutduqda belə vermirlər. Xırdalandı, məsəl üçün, bank vermədi, dedi, valideynin gəlsin. Düşündü ki, bu öz dökümlərini çıxardır və başqa birininkini də çıxartdı, səhv etmirəmsə. Həmin o dökümləri atdı ki, bax, budur. Telefonda göstərir, dedik, yox, göndərin, telefonda baxaq. Bizim şəxsən bu evimizə gəldi, göndərdi, baxdı, sonra sildi. Ancaq artıq bizim telefona düşmüşdü onu göndərdikləri. Sonradan mən Kapital Bankın, yəni ki, necə deyim, 176-da səhv etmirəmsə, müraciət etdim şikayətimlə bağlı baş ofisdə Emil müəllim. Yanlış xatırlamıramsa adını, Emil müəllim çağırdı məni 28-də. Getdim. Yəni, ərzəni yazdım, çox gözəl də sağ olsunlar, qarşıladılar. Ancaq sonucu, yəni sona kimi elə getmədi. Sonra hətta dedim ki, müəllim, bu necə olur? Bu kart, yəni ki, kapitaldandır, kapitalın işçisidir. Dedi sizim, yəni ki, səhv etmirəmsə, onlar da baş ofisdən mütəşəkkil cinayətə, yəni loru dildə el arasında desək, banditizmə
xəbər ediblər. Bizi banditizmlə çağırdılar, zəng etdilər. Babək müəllim də adı. Dedi ki, bəs zəhmət olmasa yaxınlaşın. Biz getdik, ərizəni yazdıq. Yəni valideynimlə getdik, ərizəni yazdıq, sübutları göstərdik. Dedi ki, sadəcə sübutları dedi, biz çağıranda gətirərsiz. O sübutlar günü bu gündə telefonda durur. Və hansı nömrədən də gəlib, o nömrədən yazışmalar şəxsən durur. Yəni, skrin edim, saxlayım və yaxud da kopyalayım, xeyr. Şəxsən saxlamışam ki, görünsün ki, necə gəlib. Və mən Babək müəllimlə bir neçə dəfə əlaqə saxladım. Bu hadisə 2021-in, keçən ilin iyun ayında olub, səhv etmirəmsə. Səhhətimlə bağlı gedə bilmədim, gec getmişdim, həmin vaxtı gedə bilməmişdim, şikayətimi də edə bilməmişdim. Babək müəllim sadəcə yazdı ki, narahat olmayın, o tapılacaq, axtarış gedir və həmin şəxs nömrəni çox gözəl işlədir, WhatsApp-ı işlədir. Babək müəllimə dəfələrlə yazdım, necə oldu? Müsbət bir rəy yoxdur, axtarış gedir. Bəli, bir ildir necə olur axtarış gedir? Biz o qədər mi geridə qalmışıq ki, yəni texnologiya o qədər mi inkişaf etmir ki, bir il axtarış gedir, tapılmır. 2400 az məbləğ deyil, 2400 ödənilib və kiminsə üçün kiçik gələ bilər, amma bizim üçün çox böyükdür. Və mən buradan yenə deyirəm, haqqımı tələb edirəm, xahiş edirəm, insanları məcbur etməsinlər, kimsə haqq tələb etmək üçün çıxsın, ictimailəşdirsin, kamera qarşısına çıxsın. Biri çıxa bilir, beşi çıxa bilmir. Və çıxanda da üzr istəyirəm ifadəmə görə, deyirlər ki, səsin salıb başına da həyasızdır, çox-çox üzr istəyirəm ifadəmə görə. Yəni, doğru dillə desə belə deyirlər, haqqın tələb edənə. Haqq ədalət biz görəcəyimmi? Qadınıq deyənə baxılmayacaq, kasıbıq deyənə baxılmayacaq. Belə olmaz axı. Babək müəllim deyir, axtarış gedir. Necə axtarış gedir? Mən onun ev adresini vermişəm. Hətta 102-yə zəng etdim. Axırda fevral ayında artıq yoruldum. Fevral ayında zəng etdim 102-yə. 102, yəni ki, mütəşəkkil cinayətdən məktub gəldi ki, mülki məsələdir. Necə olur? Bir ildə mülki məsələ olmur, indi olur. O insandakı kimdə axı? Bunun tərəfi ya saxlanılır, ya da ki, burada nəsə başqa bir işlər var. İllərlə bağlı qalan cinayətlər açılır. Bu necə açılmaya bilər? Bu hansı dövrdür? Çox xahiş edirəm. Mənim bu işimə baxılsın. Həmin şəxs mülki məsələ deyil, bankın adından istifadə olunub və həmin şəxs tapılsın. Bank dökümlərini hardan əldə edib? Bəlkə də məndən çox insanları aldadıb. Hətta o insan bizim evə də gəlib. Gəlməyimin də sübutu var. Çünki biz konum atmışdıq. Dedi ki, yolu tapmıram. Bugün sabah deyə pulu vermədi. Axır dedik, biz pul istəmirik, ödədiyimiz o kiminsə borcunu qaytarın. Cənab Nazir, hörmətli prezidentimiz, çox xahiş edirəm, aşağıda öz başınalıq baş alıb gedir. Sadəcə sizi görəndə hər kəs əlin qoyur, ürəyinin üstündə, baş əyir, qarşınızdakı hər şey yaxşıdır. Heç nə də yaxşı deyil aşağıda. Sizə yalandan deyirlər, səsimizi biz belə duyura bilirik, çox xahiş edirik, bizi bu vəziyyətə gətirməsinlər. Gündə biri özünü öldürür, gündə biri özünü yandırır. Bu səbəbdəndir də. Orqanlar düzgün işləmir bəziləri. Hamısını şamil edə bilmərəm. Yaxşıların adını batırmasınlar. Biz forma görəndə güvənə arxalarına sığınaq. Forma görəndə qorxub qaçmayaq ki, bu bizə baxmayacaq işimizi, ölümün caynağını atacaq. Xahiş edirəm, indiyə kimi mülki məsələ deyilməyib, cinayət işi deyilən, niyə indi mülki məsələyə çevrilir? Səbəb? Çox xahiş edirəm, hörmətli prezident, cənab nazir, bu işlə baxılsın. Səsimizi bizi məcbur etməsinlər ki, hər işimizdə biz kamera qarşısına çıxaq, mediaya müraciət edək. Bundan da başqa problemlər var, bilirəm. Ancaq kasıb üçün o 2400 çox böyük puldur. Çox xahiş edirəm, belə olmaz. İnsan ən azından insanın haqlarını, hüquqlarını tapdalamasınlar. Əgər biz insanları, səsimizi belə eşidiriksə, bizə baxılmırsa deyəndə baxılmır. Bizi istəmirlərsə, desinlər ki, sizi vətəndaş olaraq istəmirik. Biz də bilək ki, bizi vətəndaş olaraq istəmirik. İstəmir də bizi kimsə. Məsələ ilə bağlı Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində çalışan sözü gedən Babək adlı məsul şəxs və Kapital Bankın İdarə Heyətinin üzvü Baş Maliyyə İnzibatçısı Emin Məmmədovla əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab verilmədi.